Hər kəsə salam. Dedim bu gün evdən bir yerdə hazırlaşıb çıxaq. Onu qeyd eləyim ki, ilk öncə istifadə etdiyim bütün kosmetik məhsullar Kozmelanda məxsusdur. Bütün kosmetik, makyaj, baxım məhsullarımı oradan əldə eləyirəm. İndi isə keçək hazırlaşmağa. Hazırlaşarkən onu demək istəyirəm ki, yeni bir onlayn şirkətə qoşulmuşam. Hal-hazırda qrupum da var. Bu şirkət oktyabrın birinci həftəsi fəaliyyətə başlayıb, yəni artıq 2-3 gündür. 35 illik bir fəaliyyəti var. Adı isə Doktor Klinikdir. Dedim şansımı burada yoxlayım və hal-hazırda qoşulduğum müddətdən bu yana çox razı qalmışam. 250-yə yaxın çeşid məhsul var. Qida, kosmetika, yuyucu vasitələr, 2 manatdan 60 manata kimi məhsullar var. Yəni hər cibə uyğun və ən əsası digər şirkətlərdən fərqlənən ən gözəl özəlliyi burada dövriyyə 25 manatdır. Yəni ən ucuz qiymət bu şirkətdədir, Doktor Klinikdədir. Digər şirkətlərdə mən qoşulmuşam, bilirəm 35 manat olurdu ən aşağısı. Əgər misal üçün bu ay 50 manatlıq dövriyyə eləsəniz 2 qat maaş alırsınız. Məhsulların hamısı tam orqanikdir, iş tam rəsmidir və ən əsası bu şirkət digər şirkətlərdən heç də geriyə qalmır. Əlavə çox gözəl hədiyyələr, bonuslar və hətta maşın hədiyyəsi də var və bu hər 3 aydan bir təkrarlanır. Hər birinizi öz qrupuma gözləyirəm. Gəlin, özüm orada sizə məlumat verəcəm. Gəlin birlikdə qazanaq. Bu şirkət həqiqətən digər şirkətlərdən daha sərfəlidir və mən artıq hazıram. Evdən çıxdıq, gedirik uşaqları rəsmə və rəqsə yazdırmağa. Gələn həftədən kursa başlayacaqlar. Dedim əlavə bir hobbiləri olsun. Daha sonra gəldik Lənkərana. Buradan Şəhriyarın bacısına dəydik. Sağ olsun mən Lənkəranın o məşhur yeməklərindən olan lərgə plov yeməmişdim deyə. Lərgə idi yoxsa lərzə? Hə, lərgə plov imiş. Burada da onu görürsüz. Çox dadlı idi. Buradan onu demək istəyirəm. Əllərinə sağlıq və vloqumuz bitdi. Biz getdik evə. Özünüzə yaxşı baxın.